Cənubi Kaliforniya Universitetinin Dornsife Elmlər Kollecinin tədqiqatçıları müəyyən edib ki, maliyyə fırıldaqlarına aldanan yaşlılarda Alzheimer xəstəliyinə uyğun beyin dəyişiklikləri müşahidə olunur. Alzheimer xəstəliyi ilə xüsusilə sosial idrak üçün cavabdeh olan beyin strukturları zədələnir. Bu insanlar üçün başqalarından gələn emosional və sosial məlumatları kodlaşdırmaq, oxumaq və fırıldaqçılara aldanmaq çətindir deyə mütəxəssislər vurğulayır. Təcrübə zamanı ilkin olaraq klinik baxımdan hər hansı bir kognitiv pozulma olduğu müəyyən edilməyib. Lakin tomografiya məlumatlarından sonra fırıldaqlara məruz qalan insanların beynin bir hissəsinin incəldiyi nəzərə çarpıb. Xüsusilə 70 yaşdan yuxarı insanlarda bu nazikləşmə daha çox olub. Alimlər sadəcə Alzheimer xəstəliyini deyil, ümumilikdə yaşlı insanların əksəriyyətində sosial idrakin zəifləmə problemi ilə qarşılaşdıqlarını vurğulayır. Buna görə də cavan ailə üzvləri mütəmadi olaraq yaşlılarla ünsiyyətdə olmalı, onlara vizual, səsli xatırlatmalar üçün dəstək olmalıdır. Bu kömək üçün köhnə videoları birlikdə izah edərək izləmək, şəkillərə baxmaq, yaşanmış günləri və adamları xatırlamaq və onlar üçün kitab oxumaq da ola bilər.